Oktyabrın 28-də Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov ölkəmizdə rəsmi səfərdə olan Pakistan İslam Respublikasının Birləşmiş Qərargah Rəisləri Komitəsinin sədri General Sahir Şamşad Mirzanın rəhbərlik etdiyi nümayəndə heyətini qəbul edib. Müdafiə Nazirliyindən bildiriblər ki, görüşdən əvvəl Pakistan nümayəndə heyəti Şəhidlər Xiyabanını ziyarət edib. Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda canını fəda etmiş şəhidlərimizin xatirələrini ehtiramlanıblar. Müdafiə Nazirliyində keçirilən rəsmi qarşılanma mərasimində Fəxri Qarovul dəstəsinin önündən keçiddən sonra hər iki ölkənin dövlət himnləri səsləndirilib və protokola uyğun olaraq şərəf kitabı imzalanıb. General Polkovnik Zakir Həsənov qonaqları salamlayaraq onları Azərbaycanda görməkdən məmnun olduğunu bildirib. Nazir ölkələrimiz arasında hərbi əlaqələrin dostluq və qardaşlıq münasibətləri üzərində qurulduğunu qeyd edib. Azərbaycan, Pakistan və Türkiyə arasında həyata keçirilən iki tərəfli və üç tərəfli hərbi əməkdaşlığın daha da genişləndirilməsinin əhəmiyyətini xüsusi vurğulayıb. General Sahir Şamşad Mirza səmimi qəbula və göstərilən qonaqpərvərliyə görə təşəkkürünü bildirib. Azərbaycan-Pakistan hərbi əməkdaşlığının inkişaf etdirilməsində qarşılıqlı səfərlərin vacibliyini diqqətə çatdırıb. Daha sonra Müdafiə Nazirinin birinci mavini, Azərbaycan ordusunun baş qərargah rəisi General Polkovnik Kərim Vəliyev Pakistan nümayəndə heyəti ilə görüşüb.